Mənim şikayətim Ağcabədi rayon polis rəisindəndir. Bir ildir təzə 82 min getmiş Nivanı alıb salıb içəri. Maşının barda sonunda da 3200 manat pul olub. Şikayət etdiyimiz üçün prinsipə düşdü, vəzifəsinə sui-istifadə elədi. Maşını bugünkü günə kimi maşını Ağcabədi rayon polis şöbəsində düz bir ildir. Bir ildir. Aləmirik. Məni onun üstündə 28 fevralda əyyalın 11 saat polis şöbəsinin həyətində saxlayıb. Çöldə yağışın altında, qarın altında. Mənim 53 yaşım var, məni çöldə saxlayıb. Sonra axşam məndən 200 manat pul alıblar, bıraxıblar. Şikayət eləmişəm, sonra deyir ki, pandemiyaya görə biz bunu tutmuşduq. Pandemiyaya görə hansı əsasa sən 11 saat məni çöldə saxlayırsan, əyyalın. Bir neçə həftə öncə kanalımıza müraciət edən Ağcabədi rayon sakini Mehman Ələsgərov bildirmişdi ki, Ağcabədi rayon polisi vəzifəsindən sui-istifadə edərək onu təhqir edib və içində 3200 manat nağd pul vəsait olan avtomobilini müsadirə edib. Vətəndaş nəqliyyat vasitəsini tələb etdikdə isə pandemiya qaydalarının pozulmasını əsas gətirərək polis bölməsinə aparılıb, ayaqyalın bölmənin qarşısına saxlanılıb və 200 manat cərimə edilib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi reaksiya verərək rəsmi məlumat paylaşıb. Həmin məlumatı diqqətinizə çatdırırıq. Stat. Bəzi sosial şəbəkə hesablarında Ağcabədi rayon polis şöbəsinin rəhbərliyi və əməkdaşları barədə yayılmış video sujetdə özünü Mehman Ələsgərov kimi təqdim edən Ağcabədi rayon sakini Vahab Ələsgərovun iddiaları həqiqəti əks etdirmir. Belə ki, COVID-19 pandemiyası ilə əlaqədar Respublika ərazisində elan edilmiş karantin rejiminin qaydalarını pozduğuna görə 2020-ci il noyabr ayının 30-unda vətəndaş Vahab Ələsgərov barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib olunaraq 200 manat miqdarında inzibati tənbih tədbiri tətbiq edilmişdir. Bundan əlavə vətəndaş Vahab Ələsgərovun qardaşı oğlu Ağcabədi rayon sakini Elməddin Ələsgərov 2020-ci il iyul ayının 15-də səhər saat 8 radələrində Niva markalı avtomaşını etibarnaməsiz və sürücülük hüququ olmadan idarə etdiyinə görə nəqliyyat vasitəsi Ağcabədi rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən saxlanılaraq müvəqqəti duracağa yerləşdirilmişdir. Elməddin Ələsgərov barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə inzibati protokol tərtib olunmuşdur. Müvəqqəti duracağa yerləşdirilən zaman avtonaqliyyat vasitəsinin saxlanc yerində 3200 manat məbləğində pulun olması ilə bağlı iddialara Ağcabədi rayon prokurorluğunda araşdırılmış və həmin iddiaların əsassız olduğu müəyyən edilmişdir. Elməddin Ələsgərov 2021-ci il aprel ayında Cinayət Məcəlləsinin 181.2.1, 177.2.1, 177.2.2 və 177.2.3-cü, yəni quldurluq və oğurluq maddələrində nəzərdə tutulmuş cinayət əməlini törətdiyinə görə saxlanılaraq barəsində həbs qəti imkan tədbiri seçilmiş və araşdırmalar zamanı o avtonəqliyyat vasitəsində 3200 manat pulun olması barədə verdiyi məlumatın yalan olmasını bildirmişdi. Ötən müddət ərzində avtomobilin sahibinə dəfələrlə nəqliyyat vasitəsinin duracaqdan götürmək hüququnun olması ilə bağlı müraciət edilməsinə baxmayaraq, o bu müraciətlərə məhəl qoymamışdır. Statın sonu.